Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdehu vessalatu vesselamu ala men la nebiyye ba'deh. Amma ba'd. Assalamu aleykum ve rahmetullahi ve berekatuh. Gördüyünüz ve bildiğiniz kimi son günlerde YouTube'da bir Vahabi ilə istəva və istəvlə məsələsi haqqında video dərslərimiz vardır. Yəni, qarşılıqlı olaraq münazərələrə gəlmədikləri üçün məcbur bu şəkildə dərs edirik ki, bəzi insanların, avamların beyinlərini qarışdırmasınlar. Bəs bu dərsin faydaları varmı? Bəli, bizə görə bu dərsin bəzi faydaları vardır. Məsəl üçün, onlardan birisi nədir? Bu şəxs, yəni bu Vahabi aylar öncə Əşərilərə rəddiyə verərkən demişdir ki, istəva haqqında, yəni Allah Subhanahu wa Taala haqqında istifadə edilən istəvanın İstəvlə mənası ərəb dilində yoxdur. Son dərslərində də deyir, yəni əşərilər deyir, istəvaya ərəb dilinin tanımadığı mənanı veriblər. Nədir o ərəb dilinin tanımadığı məna? İstəvlə mənası. Belə bir məna ərəb dilində yoxdur deyir ilk dərslərində. Ancaq ən son dərsində isə qəbul edir və deyir ki, istəvanın istəvlə mənası vardır, ancaq Allah Əzə və Cəllə haqqında biz bunu istifadə edə bilmərik. Bu hissəsinə gələcəm. Amma bu yerində bərabər izləyək ki, həqiqətən sözündən dönübmü, dönməyibmi? Bərabər izləyək burasını. Mən qardaşım, növbəti şübhə belədir ki, siz dediniz ki, dərsdə ki, ərəblər heç vaxtı istiva sözünü istəvlə kimi tanımayırlar. Yəni, ərəblərdə belə bir söz olmayıb. Bəli. Qardaşım, biz deyəndə ki, ərəb şairi gətirir bizə. O qədər divanlar var, yox axı, mudavvan olub şeirlər. Bu qədər yüzlərlə, minlərlə ərəb şairlərinin içərisində istivanı istəvlə mənasında işlədən, istəməl edən alim, şair tapmadız. Getdilər Nəsrani şairin üstünə. Sual. Rəşad qardaş, niyə getdilər Nəsrani şairin üstünə? Qardaşım, çünki yoxdur ona görə. Bir dənə bu deyib ona görə. Aydın da xeyir. Yoxdur ona görə. Bir özün sual vermirsən. Niyə Nəsrani alimi? Çünki yoxdur. Ona görə də biz deyirik ki, vallahi, əgər məruf olsaydı bu, istiva istəvlə kimi, onun dediyi kimi. Onun dediyi kimi. Yəni, axtalim, Nəsrani dediyi kimi olsaydı, yəni o, deyirlər, nə oldu bir nəfər işlətmədi? Nə oldu bir nəfər işlətmədi axı? Aydındır? Var Allahın ərşə istiva etməsi, var lüğətdə istiva nə mənadadır? Yəni, var lüğət mövzusu, lüğətdə məsələ nə yerdədir? Var Allah Subhanahu wa Taala'nın ərşə istiva etməsi. Bizi bu maraqlandırır. Bizdə məqsəd budur. Məqsəd o deyil ki, bu söz lüğətdə var yaxud başqa məna, lüğətdə var yaxud başqa məna, lüğətdə var. Yəni istivanın başqa mənaları var yoxsa yoxdur? Bu bizim hədəfimiz deyil. İstivanın çox mənası ola bilər. Videolardan gördüyümüz kimi demək ki, ilk başda videoda deyirdi ki, istivanın istəvlə mənası yoxdur. Ancaq indi isə qəbul edir ki, istivanın istəvlə mənası vardır. Ancaq bunu Allah Subhanahu wa Taala haqqında biz istifadə edə bilmərik. Yenə də videosuna vurğulayır ki, biz bunu Nəsrani-dən gətiririk şeir olaraq. Halbuki mənim ən son videomda, rəddiyə videomda qeyd etdiyim şeir Nəsrani-nin şeiri deyildir. O başqa bir şeiridir. Yenə də qarışdırıb malumala. Yenə də biz davam edirik. Deyir ki, ən son rəddiyəsindən öncəki bizə verilən rəddiyədə bu Vahabi belə bir şey iddiyədir. Deyir ki, Allah Azə və Cəllə haqqında biz istəvləni istifadə edə bilmərik. Yəni, Allah Azə və Cəllə arşını istəvlə etdi deyə bilmərik. Niyə? Çünki istəvlə demək bir şeyi güclüklə hakimiyyəti altına almaq deməkdir. Yəni, bir güclə, qüvvətlə bir şeyi sonradan hakimiyyəti altına almaq deməkdir. Əgər belə demiş olsaq Allah Azə və Cəllə haqqında, demək ki, arş daha öncə başqasının hakimiyyəti altındadır. Yəni, bundan öncə Allah Azza və Cəllənin burada bir aciziyyətindən, bir məğlubiyyətindən danışmalıyıq. Bu mənada bir sözlər deyir. Bunu cavablandırdıq. Dedik ki, istəvlədə bu məna əslində yoxdur. Bəzilər bunu iddia etmiş olsa da, bu məna ümumi olaraq istəvlədə yoxdur. Və sən bunu ümumi olaraq deyirsənsə, bu sözün İbn Teymiyyənin sözünə tərsdir. Niyə? Çünki İbn Teymiyyə deyir ki, Allah Azza və Cəllə haqqında arş və bütün məxluqat xüsusunda biz istəvlə deyə bilərik və kitabından da bunu nəql etmişdik. Bunu cavablandırır ən son videosunda bizə verən, bugün yəni verdiyi rəddiyədə bunu cavablandırır və deyir ki, biz bunu əslində, yəni bu şəkildə ümumi deyil, xüsusilə arş haqqında deyə bilməzsiniz deyə demişik. Halbuki bundan öncəki videoda bu anlaşılmırdı. Bu qədər daraltmamışdı dediklərini. Ən son videosunda biraz daha daraltdı, biraz daha məqsədini, məğzini anlamış olduq. Eybi yox, buna da cavab verək. Deyir ki, siz Allah Əzə və Cəllə ərşə istiva etdi ayətinə əslində Allah Əzə və Cəllə ərşini hakimiyyəti altına aldı deyə bilməzsiniz. Niyə? Çünki Quran-ı Kerimdə Allah Subhanahu wa Taala deyir ki, Əuzu billahi minəşşeytanirracim, İnna rabbakumullahu ləzi xalaqəs səməvati vəl arda fi sittətə əyyamin, thumma istəvə aləl arş. Sizin Rəbbiniz olan Allah göyləri və yeri 6 gündə yarattı, sonra isə ərşə istiva etdi. Deyir ki, bu Vahabi, burada Allah Azza ve Celle nə deyir? Allah Subhanahu ve Teala göyləri və yeri yarattı. Göyləri və yeri yarattı. Ərş isə ondan öncə yaradılmışdı. Həqiqətən elədir, hədislərdə keçir bu. Və Allah Azza ve Celle ayətin davamında nə deyir?
göyləri və yeri yarattı, ondan sonra ərşə istiva etdi. Əşərlər deyir ki, Allah Əzə və Cəllə ərşi hakimiyyəti altına aldı. Əgər siz belə deyirsinizsə, deyir bizə, demək ki, Allah Əzə və Cəllə göyləri və yeri yarattıqdan sonra ərşi hakimiyyətini altına aldı. Daha öncə demək, Allah Əzə və Cəllənin hakimiyyəti altında deyildir. Ona görə də bu məna doğru deyildir, deyir. Çünki daha öncə də ərş Allah Əzə və Cəllənin hakimiyyəti altında idi, deyir. Biz isə bunu cavablandırırıq və deyirik ki, yəni daha doğrusu təvil edən əşərlər deyir ki, bizdə bilirsiniz təvil edənlər də vardır, etməyənlər də vardır. Təvil edən əşərlər deyir ki, istəvaya, istəvlə mənası vermək daha uyğundur ərəb dilinin tanıdığı mənalar arasında. Niyə? Çünki istəvlə demək hakimiyyəti altına almaq deməkdir. Bəs bu hakimiyyəti altına almaq göyləri və yeri yaratdıqdan sonra mı oldu? Xeyr, bu hakimiyyəti altına almaq göyləri və yeri yaratdıqdan sonra olmadı. Bu hakimiyyəti altına almaq Allah Azza və Cəllə ərşi ilk yaratdığı andan etibarən olmuşdur. Yəni Allah Azza və Cəllə ərşi ilk yaratdığı andan etibarən ərşi də hakimiyyəti altına almışdır və digər bütün məxluqatları yaratdıqdan sonra bütün məxluqatları da hakimiyyəti altına almışdır. Niyə xüsusilə Allah Azza və Cəllə bizə Allah ərşi hakimiyyəti altına aldı deyə bizə bildirir? Çünki ərş məxluqatın ən böyüyüdür, ən əzəmətlisidir. Yəni Allah Azza və Cəllə burada öz qüdrətini, öz gücünü, qüvvətini bizə göstərir. Yəni deyir ki, mən ərşi hakimiyyətimin altına aldım. Əgər ərş hakimiyyətimin altına girdiysə, demək ki, digər məxluqatlar ərşdən daha balaca olduğu üçün daha əvləviyyətlə hakimiyyətin altına girməsi daha uyğundur deyir. Yəni Allah Azza və Cəllə burada öz hakimiyyətini, öz güclülüyünü, öz qüvvətini, qüdrətini bizə göstərir. Yəni Quranda belədir ki, Qurana baxdığımız zaman görürük ki, bütün hər şey Allah Azza və Cəllənin hakimiyyəti altındadır. Belə bir qaydamız vardır. Ümumdan sonra zikr edilən xüsus onun şərəfini, onun ucalığını bizə göstərmək üçündür. Onun əzəmətini bizə göstərmək üçündür. Yəni Allah Azza və Cəllə həqiqətən burada ərşi hakimiyyətimin altına aldım deyir ki, yəni ərşi də hakimiyyətimin altına aldım, digər məxluqatları da əvləviyyətlə hakimiyyətimin altına aldım deyir. Və burada vahabilər bizə bir etiraz edir. Deyir ki, siz bu şəkildə deyə bilməzsiniz. Niyə? Çünki əgər bu şəkildə demiş olsanız, ayətdəki bu qismə müxalif olmuş olursunuz. Ayətdə belə keçir. ثُمَّ اسْتَوَى عَلَى الْعَرْشِ Allah Əzə və Cəllə göyləri və yeri yarattı, ondan sonra ərşə istiva etdi. Yəni, göyləri və yeri yarattıqdan sonra ərşi hakimiyyəti altına almış demiş olursunuz, deyir vahabilər bizə. Amma deyirsiniz ki, sözünüzdə, Allah Azza və Cəllə göyləri və yeri yaratmadan öncə ərşi hakimiyyəti altına almışdır. Yəni burada bir ziddiyyət var deyir. Deyirik ki, xeyr, sən ərəb dili qrammatikasını və ya ərəb dili qaydalarından biraz uzaq qalmışsan. Əgər həqiqətən Əşərilərin kitablarına baxmış olsan və ya Nəhv kitablarına, qrammatika kitablarına baxmış olsan, burada Əşərilərin necə bu ayəni açıqladığını açıqca görə bilərdin. Əşərilər deyirlər ki, İnna rabbakumullahu allazi xalaqas samawati vel arda fi sittati ayyamin thumma istawa alal arsh. Rəbbiniz olan Allah göyləri və yeri 6 gündə yaratdı, sonra ərşi hakimiyyəti altına aldıdakı sonra qismi ərəb dilində bizim bildiyimiz sonra deyildir. Yəni necə? Orada nə kəlməsi keçir, ədatı keçir? Bir thumma bağlayıcısı vardır. Yəni sonra bağlayıcısı vardır. Ərəb dilində thumma demək bir tərtib ifadə edir. Yəni bir şeyin başqa bir şeydən sonra olmasını, bir təraxi ifadə edir, bir möhlət ifadə edir. Yəni bir şey bir şeydən bir zaman, bir müddət sonra meydana gəlmişdir. Bu mənanı ifadə edir. Vahabilər bu mənanı alırlar və deyirlər ki, buna görə siz Allah Azza və Cəllə ərşi hakimiyyəti altına aldı deyə bilməzsiniz. Niyə? Çünki Allah Azza və Cəllə göyləri və yeri yaratdıqdan daha sonra ərşi hakimiyyəti altına almışdır demiş olursunuz. Bu da sizin dediğiniz daha önceki əqidənizdən müxalifdir. Yəni daha öncə ərş hakimiyyət altında deyildir. Yəni boşdaymış ya da başqasının hakimiyyəti altındaymış kimi bir məna çıxır. Deyirik ki, get bir daha dön bizim Əşərilərin kitablarına bax. Deyirik ki, get bir daha dön Nəhiv ərəb dili qrammatika kitablarına bax. Həqiqətən sümmə sadəcə, yəni sonra kəlməsi sadəcə tərtib, yəni bir şeyin başqa şeydən sonra olmasını, bir şeyin başqa şeydən bir müddət sonra olmasını mı ifadə edir? Xeyr, bəzən sümmə ədatı, bağlayıcısı sadəcə ixbar, yəni xəbər verməyi bildirir. Burada da eyni həmən mənadadır. Yəni Allah Subhanahu və Teala deyir ki, sizin Rəbbiniz göyləri və yeri 6 gündə yaratdı və deyir ki, Allah Əzzə və Cəllə ərşi hakimiyyəti altına almışdır. Yəni öz qüvvətini, öz qüdrətini, gücünü göstərir. Yəni ərşi hakimiyyətini aldıysa, demək ki, bütün məxluqatı da
hakimiyyəti altına almışdır. Niyə? Çünki digər məxluqatlar ərşdən daha kiçikdir. Yəni, buradakı thümmə sonra mənası uyğun deyildir. Sadəcə ixbardır. Yəni, xəbər verir Allah subhanahu və tealə. Bəs ərəblər thümməyə, yəni sonra kəlməsinə bu kimi, yəni ixbar mənasını tanıyıblarmı? Bəli, ərəb dilində şeirlərdə bunu çoxca görə bilərsiniz. Ərəb dilində ifadələrdə bunu çoxca görə bilərsiniz. Əta sözlərində bunu çoxca görə bilərsiniz. Hətta Quran-ı Kərimdə belə bunu görə bilərsiniz. Çünki Allah Subhanahu ve Taala bir ayəsində deyir ki: "Summa Allahu şahidun ala ma yef'alun." Sonra Allah Azza ve Celle onların etdiklərinə şahiddir. Allah Azza ve Celle onların etdiklərini görür. Burada summa kəlməsini gətirmişdir Allah Subhanahu ve Taala. Yəni sonra onların etdiklərini görür. Halbuki biz Allah haqqında nə bilirik? Allah Əzzə və Cəllə birləri bir şey etdiyi zaman həmən anda onu bilir. Daha sonra bilmir. Burada da eyni zamanda ixbar mənasındadır. Yəni, Allah Əzzə və Cəllə bizə xəbər verir ki, Allah onların etdiklərindən xəbərdardır. Allah onların etdiklərini görür. Bu da eyni zamanda ثُمَّ اسْتَوَى عَلَى الْعَرْشِ ayətində hansı mənadadırsa, eyni zamanda da burada eyni mənadır. Yəni, bunlar hamısı bir tərtib, bir təraxi, bir möhlət. Yəni, bir şeyin bir müddət sonra, həmən şeydən daha sonra olmasını deyil, sadəcə ixbar mənasında, sadəcə xəbər vermə mənasında olduğunu biz qeyd edirik, belə deyirik. Yəni, Allah Subhanahu və Teala'nın xülasətül qavl vahabilərin dediyi kimi, Allah Azza və Cəllə xüsusi olaraq ərşi hakimiyyəti altına aldığını Quran-ı Kərimdə qeyd edir ki, ərş ən böyük məxluqdur. Demək ki, digər məxluqatlar daha layiqdir ki, Allah Subhanahu wa Taala'nın hakimiyyəti altına girsin. Bunlar isə deyirlər ki, əslində istəva irtafa'a və alə mənasındadır. Yəni ucaldı, yüksəldi mənasındadır. Bunu biz inkar etmirik. Amma bununla yetinmirlər. Bunlar özlərini məsum kimi göstərirlər. Bunlara görə isə istəva hansı mənadadır? Bunlara görə istəva cülus mənasındadır. Bunlara görə istəva istiqrar mənasındadır. Yəni oturmaq mənasındadır. Yəni bizə deyir ki, Allah Azza və Cəllənin bütün məxluqat zaten Allah Azza və Cəllənin hakimiyyəti altındadır. Bir də Allah Azza və Cəllə burada xüsusilə niyə qeyd etsin ki, ərşi Allah hakimiyyəti altına aldı. Bunun bir mənası yoxdur deyir. Halbuki cavab verdi ki, burada Allah Azza və Cəllə öz gücünü bizə ifadə etmək üçün bunu deyir. O zaman biz də bunlara soruşuruq. Bu vahabilərə, bu mücəssimələrə, müşəbbihələrə soruşuruq. Əgər siz deyirsinizsə, istəva demək, yüksəlmək, yuxarı qalxmaq, ərşdə oturmaq mənasıdır deyirsinizsə, bəs biz də sizdən soruşuruq ki, Allah Azza və Cəllə niyə bizə ərşə oturduğunu deyir? Yəni, bunun bizə nə mənası, nə faydası vardır? Yəni, Allah Əzzə və Cəllə özünün ərşə oturduğunu, orada istiqrar etdiyini, yerləşdiyini nə deyə desin? Bunun nə kimi böyük bir mənası, bunun nə kimi böyük bir faydası ola bilər bizim üçün? Buna da bir cavab versələr, yaxşı olar. Bunların bu şəkildə təşvişləri, ixtişaşları, vəsvəsələri, cəfəngiyyatları çoxdur. Və belə görürük ki, həqiqətən bəzi alimlərin, bəzi böyüklərin sözləri vardır ki, tarix təkərrürdən ibarətdir. Yəni, tarixdə hər zaman hər şey təkrarən baş verir və eyni zamanda görürük ki, bu məsələlərdə tarixən bizim kitablarda da keçmiş olan məsələlərdir, vahabilərin də kitablarında keçmiş olan məsələlərdir. Ancaq bunlar bu məsələləri anlamırlar. Bizim kitablarımızda hər şeyin cavabı var. Sadəcə bunlar bunu görməməzlikdən gəlirlər ya da həqiqətən görmürlər, bilmirlər, cahildirlər. Ona görə də deyirik ki, üzbəüz gələk bu məsələni ağzımızdan çıxan sözlərə görə bir-birimizə, yəni içimizdəki, ürəyimizdəki sözləri deyərək, ilzam edərək, dəlillərimizi gətirərək o şəkildə cavablandıraq. Mən buradan bir şeyə cavablandırıram, adam gedir 3 gün onu axtarır, onun bir qismini tutur, onu cavablandırmağa çalışır. Halbuki bu şey üzbəüz olmuş olsa, ondan soruşacağım, sənin burada qəsdin budurmu, yoxsa budurmu? Ona görə cavablandıracağım. Və Allah Azza və Cəllə qismət etsin ki, bir gün üz-üzə gələk, o zaman həqiqətən gözəl də suallarımız vardır. Elhamdülillahi Rabbil alemin, estağfirullah ve etubu ileyh.